Şırıqlarına verir orada. Ötürmə qapı qarşısına çıxarır Braziliya müdafiəsi. Qüvvətli zərbə gəlir və gol! Raket zərbəsi gəldi Braziliya milisinin qapısına. Çox mükəmməl gol izlədik. Çox baxımlı gol vurur Koreyalılar. Braziliyanın bir-birindən gözəl 4 golla gözəl golla cavab verir Asiyalılar. Oyuna sonradan daxil olan futbolçu fərqləndi. Bu Baekseun Ho-dur. Burada oyundan kənar vəziyyət olmasa əgər ki toxunuş yoxdur, heç bir şey yoxdur və nəticədə gözəl bir zərbə gəlir. Topu saxlayır, ram edir. Gözəl zərbə endirən futbolçu Ho Alisson Becker'i məyus edir. Becker'in mundialda buraxdığı ilk goldu bu. Kamerunla görüşdə Ederson idi qapıda. Ve Becker